Ötən gün Minsk'de Rusya Prezidenti Vladimir Putin ve Belarus Prezidenti Aleksandr Lukashenko arasında danışıqlar keçirilib. Yenavoz.com Ria Novosti istinadən xəbər verir ki, iki ölkənin geniş tərkibdə nümayəndə heyətlərinin keçirdiyi görüş 2 saat yarımdan çox davam edib. Putin'in daha sonra dediyi kimi, danışıqlar zamanı iqtisadiyyat, mədəni-humanitar, təhlükəsizlik və müdafiə sahələrində əlaqələrə dair məsələlər qaldırılıb. Rusiya Prezidenti Ukraynadakı müharibənin müzakirə edilib-edilmədiyini dəqiqləşdirməyib. Belarusun Kreml tərəfindən ələ keçirilməsi ilə bağlı sui-qəsd nəzəriyyəsi barədə suala isə Putin belə cavab verib. Rusiyanın heç kimi udmağa marağı yoxdur. Bunun sadəcə mənası yoxdur. Bundan əlavə, danışıqlardan sonra keçirilən mətbuat konfransında Lukashenko özünü və Rusiya prezidentini təcavüzkar ortaq adlandırıb. Stat: biz ikimiz birgə təcavüzkarıq. Bu planetin ən zərərli və zəhərli insanlarıyıq. Bizim yalnız bir mübahisəmiz var. Kim daha böyükdür? Vladimir Vladimirovich deyir ki, mən artıq onun olduğunu düşünməyə başlayıram. Biz birlikdə qərar verdik, bərabərik. Stat'ın sonu.